Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Bugün sizlere yeni kampanya barədə məlumat verəcək. İstənilən növ 30 milli qadın və yaxud kişi ətiri, əlavə olaraq qablaşdırma bir yerdə cəmi 22 manata. Kampanya yalnız bu kanalın izleyiciləri üçün keçərlidir. Sifariş etməyə tələsin. Herkese salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere 28 avqust 3 sentyabr haftalık bürt prognozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın, hoş izləmələr. Qoç. Bu hafta, xüsusilə iş yoldaşlarınızla münasibətlərdə diqqətli olun, xoşa gəlməz bir sözlə özünüzə düşmən qazana bilərsiniz. Bu hafta enerjiniz yüksək olacaq və diqqətinizi yeni layihələrə yönəltmək istəyəcəksiniz. Münasibətləriniz əhəmiyyət qazanacaq və sevdiyiniz insana sürpriz etmək istəyəcəksiniz. Əgər incikliklər varsa, onları düzəltmək üçün imkanlarınız olacaq. Xaricə gedib orada yaşamaq və ya işləmək istəyən dostlarınıza dəstək olmaq istəyəcəksiniz, bəlkə ondan daha həvəsli ola bilərsiniz. Nüfuzlu şəxslərdən dəstək alacağınız və hədəflərinizə doğru möhkəm addımlar atacağınız bir həftədəsiniz. Ünsiyyət bacarıqlarınız sayəsində ətrafınızdakı insanlarla daha yaxşı anlaşacaqsınız. Özünüzə güvənin və sahibkarlıq ruhunuzu vurğulayın. Sizdən nizam-intizam, səbir və məsuliyyət tələb olunacaq. Dostlardan dəstək almaqdan qorxmayın. Onlar bu dövrdə çox olacaq problemlərinizi həll etməyə kömək edəcəklər. Cütlüklər birlikdə yaşamağa qərar verə bilərlər və bu, yaxın gələcəkdə xoşbəxt evliliyə doğru ilk addım olacaq. Ailəli qoçlar həftə sonu qısqanclıq zəminində böyük dava yaşaya bilərlər. Uğurlu günləriniz 28 avqust, uğursuz gününüz isə 1 sentyabrdır. Buğa. Bu həftə xeyirxah davranışınızdan təkcə kariyeriniz deyil, həm də maddi durumunuz asılı olacaq. Daxili tarazlıq və sülh bu həftə buğa üçün əhəmiyyətli olacaq. Daxili dünyanıza qayıtmaq, hisslərinizi başa düşmək və mənəvi cəhətdən güclənmək üçün vaxt ayırmalısınız. İş həyatında yaradıcılığınızdan istifadə edərək fərqlənə və müxtəlif layihələrdə iştirak edə bilərsiniz. Maliyyə baxımından müdrik qərarlar qəbul etmək və xərclərinizi tarazlaşdırmaq sizə fayda verəcək. Güvən və ünsiyyət eşq həyatınızda da önəmli olacaq. Bu həftə maliyyə məsələləri gündəmə gələ bilər. Xərclərinizi nəzərdən keçirməli ola bilərsiniz. Daxili tarazlığa nail olmaq üçün vaxt ayırmaq da vacib olacaq. Meditasiya və ya yoga kimi fəaliyyətlər sizə xeyir verə bilər, iş adamları planları haqda heç kimə danışmamalıdırlar, ətrafdakıların çoxu sizin uğur qazanmağınızı istəmir və parlaq ideyanızı uğurlaya bilər. Bu ay qarşıya qoyacağınız hər hansı məqsədə nail olmanız gələn ay sizə gəlir gətirəcək, pulun içində üzəcəksiniz. Yaxın insan sizi xoşbəxt edəcək, bu xəbər həyatınızı dəyişəcək. Uğurlu günləriniz 28-29 avqust, uğursuz gününüz isə 2 sentyabrdır. Əkizlər. Bu həftə maliyyə baxımından əlverişli dövrdür. Daşınmaz əmlaka investisiya qoymaq uğurlu siyasət olacaq. Bu həftə əkizlər üçün ünsiyyət və sosial qarşılıqlı əlaqə ön planda olacaq. Yeni insanlarla tanış ola, müxtəlif dairələrdə iştirak edə bilərsiniz. Biznesdə fəal olmaq sizə uğur gətirəcək. Maliyyə baxımından uğurlu həftə olacaq və gözlənilməz qazanclar əldə edə bilərsiniz. Eşk həyatınızda maraqlı inkişaflar yaşaya və romantik bir dövrə qədəm qoya bilərsiniz. Kariyera sahəsində yeni imkanlarla qarşılaşa bilərsiniz. Yaradıcılığınızdan istifadə edərək layihələrinizdə uğur qazana bilərsiniz. İşgüzar əlaqələrinizi gücləndirmək üçün ünsiyyət bacarıqlarınızdan istifadə edin. Sağlamlığınıza da diqqət yetirməlisiniz. Tənha əkizlərin tezliklə tanışlıq dairəsi xeyli genişlənəcək və yeni tanışlar arasında uzun illər əsl dayağa çevriləcək birini tapmaq mümkün olacaq. Ailəli insanların hüzurunu keçmişdə münasibətdə olduğu insan poza bilər, sevgi romanı tam bitməyib. Gərgin qrafik sizin sağlamlığınıza ziyan vura bilər, özünüzə məzuniyyət götürün, stresdən uzaq durun. Uğurlu günləriniz 28-30 avqust, uğursuz gününüz isə 2 sentyabrdır. Xərçəng. Bu həftə yeni romantik münasibətə başlamaq, nişan etmək üçün uyğun deyil, aranızı vuran insanlar olacaq. Bu həftə xərçəng üçün emosional tarazlıq və daxili dinclik əhəmiyyətli olacaq. Özünüzü anlamaq və daxili səyahətə başlamaq üçün vaxt ayırmalısınız. İş həyatında empatiya və əməkdaşlıq içində çalışmaq sizə uğur gətirəcək. Maliyyə məsələlərində diqqətli olmalı, xərclərinizi nəzarətdə saxlamalısınız.
münasibətlərdə anlayışlı olmaq və eşq həyatınızda romantik sürprizlər etmək sizi xoşbəxt edəcək. Sosial çevrənizdə aktiv bir həftə keçirə bilərsiniz. Dostlarınızla əyləncəli tədbirlərdə iştirak edə bilərsiniz. Siz həmçinin şəxsi məqsədlərinizi nəzərdən keçirərək daha aydın mənzərə yarada bilərsiniz. Bu dövr yolunuz labirint kimi olacaq, amma şübhəsiz ki, ondan çıxış yolu tapmağa müvəffəq olacaqsınız. Siz tək işləməyə və bütün problemləri tək başına həll etməyə öyrəşmisiniz, lakin indi digər insanlarla birləşərək komanda şəklində hərəkət etmək vaxtıdır. Əlinizə böyük pullar düşəcək. Sevgilinizə daha çox vaxt ayırmağa çalışın. Arada yaranan soyuqluq münasibətinizə pis təsir edə, hətta ayrılığa səbəb ola bilər. Uğurlu günləriniz 30-31 avqust, uğursuz gününüz isə 2 sentyabrdır. Şir. Bu həftə keçmiş nailiyyətlərə görə çoxdan gözlənilən mükafat və gələcək uğur üçün möhkəm təməl əldə edəcəksiniz. Kariyera və iş həyatında irəliləyiş əldə edə bilərsiniz. Liderlik bacarıqlarınızla layihələrinizi idarə edə bilərsiniz. Bu həftə Şir bürcü üçün özünə inam və xarizma ön planda olacaq. Liderlik bacarıqlarınızı iş həyatında nümayiş etdirə və layihələrdə mühüm rol oynaya bilərsiniz. Maliyyə baxımından ağıllı investisiyalar edərək qazanc əldə edə bilərsiniz. Eşq həyatınızda sizi ehtiraslı və romantik bir dövr gözləyir. Mövcud münasibətlərdə daha dərin bağlar qura və ya yeni sevgi münasibətinə başlaya bilərsiniz. Eyni zamanda ailə və ev məsələlərini balanslaşdırmağa çalışmalısınız. Məşğul olduğunuz sahədə aktiv ünsiyyət sizə etibarlı tərəfdaşlar tapmağa və gələcək üçün möhkəm zəmin yaratmağa kömək edəcək. Bürcün işsiz nümayəndələri lider sayılacaqları rahat bir iş yeri tapa biləcəklər. Tənha şirlər üçün bu dövr həyəcan verici, romantik, sürətlə inkişaf edəcək başgicəlləndirici hadisələrlə yadda qalacaq, lakin bununla belə bir çox maniyələri dəf etmək lazım gələcək. Uğurlu günləriniz 28-30 avqust, uğursuz gününüz isə 3 sentyabrdır. Qız. Qısa bir səfər ailəli insanların sevgi münasibətlərini gücləndirməyə kömək edəcək. Səyahət və ya təhsillə bağlı fürsətlər bu həftə qarşınıza çıxa bilər. Yeni mövzuları öyrənmək və araşdırmaq üçün yüksək enerjiniz olacaq. Ünsiyyət bacarıqlarınızdan istifadə edərək ətrafınızla effektiv ünsiyyət qura bilərsiniz. Qız bürcü üçün bu həftə planlı və intizamlı olmaq əhəmiyyətli olacaq. İş həyatında yalnız detallara diqqət yetirməklə layihələrinizi uğurla tamamlaya bilərsiniz. Maliyyə xərclərinizi nəzarət altında saxlamaq gələcək üçün zəmanət verəcəkdir. Sevgi həyatınızda etibarlı, lakin anlayışlı bir rəftarla əlaqələrinizi gücləndirə bilərsiniz. Sevgi və emosional paylaşım sizi xoşbəxt edəcək. Bir çox qızlar əmlak almaq, təmirə başlamaq, başqa evə köçmək imkanı əldə edəcəklər. Ümumiyyətlə, işləri təxirə salıb, əngəlləri unuda biləcəyiniz zaman sizi yaxşı vaxt gözləyir. İşsiz olanlar sevinəcəklər, həftə sonu gəlirli iş təklifi alacaqsınız. Hər şeyi üzə demək xüsusiyyətiniz sizə qarşı olacaq, əlbəyaxa davaya hazır olun. Uğurlu günləriniz 30-31 avqust, uğursuz gününüz isə 1 sentyabrdır. Tərəzi. Uzun müddətdir iş axtaranlar yaxşı gəlirlə perspektivli yer tapa biləcəklər. Harmoniya və tarazlıq axtarışları bu həftə tərəzi üçün əhəmiyyətli olacaq. Münasibətlərdə anlayışlı olmaq və qarşılıqlı ünsiyyəti gücləndirmək sizə rahatlıq verəcək. Birgə işlərlə iş həyatında uğur qazana bilərsiniz. Maliyyə baxımından diqqətli olmalı və xərclərinizi balanslaşdırmalısınız. Sevgi həyatınızda romantik və isti bir atmosfer yarana bilər, maliyyə məsələlərində diqqətli olmağınız lazım olan həftə ola bilər. Xərclərinizi nəzarət altında saxlamalısınız. Daxili tarazlıq və mənəvi sülh üçün meditasiya edə və ya təbiət gəzintilərinə çıxa bilərsiniz. Yeni iş yeri əvvəlcə uyğun görünməyə bilər, lakin sonradan bunun ən yaxşı seçim olduğunu görəcəksiniz. Subay olanlar sevgidə uğur qazana bilərlər, köhnə yaralarınız sağalıb və siz sevgi həyatınızın yeni səhifəsini açmağa cəhd etməlisiniz. Taleyinizi dəyişəcək həmin insanla çimərlikdə, kafedə, konsertdə rastlaşa bilərsiniz. Həftə sonu sağlamlığınızı qoruyun, gün vurma, zəhərlənmə, hətta döyülmək riski altındasınız. Uğurlu günləriniz 28-29 avqust, uğursuz gününüz isə 3 sentyabrdır. Əqrəb. Başı yalnız işə qarışan insanlar sevgilisi ilə daha çox vaxt keçirməlidirlər. Münasibətinizdə yaranan çatlar ayrılığa səbəb ola bilər. Qohumlardan bir nəfər sizə maddi dəstək göstərəcək. Güman ki, bu bizneslə və ya səfərə çıxmaqla bağlı olacaq.
münasibətlər sahəsində müsbət irəliləyişlər hiss edə bilərsiniz. Partnyorunuzla daha dərin əlaqələr qurmaq istəyə bilərsiniz. Bu həftə əqrəb üçün daxili güc və intuisiyanızdan istifadə etmək vacib olacaq. Özünüzü emosional olaraq dərk etmək və müsbət dəyişikliklərə açıq olmaq şəxsi inkişafınızı dəstəkləyəcək. İş həyatında qətiyyət və əzmlə hədəflərinizə çata bilərsiniz. Maddi cəhətdən diqqətli olmaq yaxın günlərdə sizi rahatlaşdıracaq. Sevdiklərinizlə aranızdakı bağları gücləndirmək üçün daha çox vaxt sərf etməlisiniz. Eyni zamanda karyera hədəflərinizi nəzərdən keçirərək yeni strategiyalar yarada bilərsiniz. Həyatınızda biri var ki, sizdən ötürü dəli divanədir. Lakin sizin soyuqluğunuz onu daha da dəli edir. O insana bir şans verin. Həftə sonu qalmaqala düşə bilərsiniz. Odur ki, çalışın, artıq əski danışmayın, heç kimin də quyruğunu tapdalamayın. Uğurlu günləriniz 30-31 avqust, uğursuz gününüz isə 1 sentyabrdır. Ox atan. Həftənin əvvəli bəzi cəsarətli ideyaların həyata keçirilməsi üçün mükəmməl vaxtdır. Sağlamlığınıza və gündəlik işlərə diqqət etməli olduğunuz bir həftə ola bilər. İdman etmək və sağlam qidalanmaq üçün səy göstərməlisiniz. Bu həftə ox atan üçün kəşfiyyat və öyrənmə vaxtıdır. Yeni biliklər əldə edə və müxtəlif mövzularla maraqlana bilərsiniz. İş həyatında yaradıcı layihələrə fokuslanaraq uğur qazana və karyeranızda mühüm addımlar ata bilərsiniz. Sevgi həyatınızda sizi romantik və emosional anlar gözləyəcək. Öz dəyərlərinizdən ödün vermədən sevdiklərinizlə harmoniyada olmaq sizə rahatlıq verəcək, eyni zamanda yaradıcılığınızdan istifadə edərək zövq aldığınız fəaliyyətlərə vaxt ayıra bilərsiniz. Başqaları sizin ideyanızın reallığına inanmaya bilərlər. Əsas odur ki, siz özünüz uğur qazanacağınıza inanın. Buna görə də mütləq intuisiyanıza güvənin, o sizə səhv yol göstərməyəcək. İllərdir sizi sevən, lakin cəsarət göstərib sizə öz hissləri haqda deyə bilməyən o insana mütləq hər deyin, onunla xoşbəxt olub bir yastıqda qarayacaqsınız. Dostunuzdan maddi hədiyə gözləyin. Uğurlu günləriniz 29-30 avqust, uğursuz gününüz isə 2 sentyabrdır. Oğlaq. Bu həftə oğlaq fantaziya və xəyallar dünyasına qərq olacaq. Bu həftə oğlaq üçün məsuliyyətlərinizi üzərinə götürmək və diqqətinizi hədəflərinizə yönəltmək əhəmiyyətli olacaq. İş həyatında nizam-intizamla çalışaraq uğur qazana bilərsiniz. Maliyyə məsələlərində planlı davranmağınız maliyyə təhlükəsizliyinizi təmin edəcək. Ailədə ahəngdar və anlayışlı olmaq sevdiklərinizlə aranızda olan bağı gücləndirəcək. Bu, onun yeni münasibətə başlaması, ən ideal insanı tapması və ya gəlirli işə düzəlməsi səbəbindən ola bilər. Ailə və ev məsələlərinə daha çox vaxt ayırmaq istəyə bilərsiniz. Evdə tənzimləmələr etmək və ya ailə üzvləri ilə daha çox vaxt keçirmək sizin üçün yaxşı ola bilər. Özünüzü ifadə etmək üçün bədii fəaliyyətlərə müraciət edə bilərsiniz. Bu dövr çox qarmaq-qarışıq olacaq, hadisələr gözlənilməz şəkildə cərəyan edəcək. Səbirli olub hər bir işi planlı şəkildə qurmaq məsləhət görülür, o zaman problemlərdən uzaq duracaqsınız. Çox güman ki, işdə yeniliklər baş verəcək, müdiriyyət tərəfindən sizə yeni tapşırıq və ya layihə həvalə edilə bilər. Uğurlu günləriniz 28-29 avqust, uğursuz gününüz isə 1 sentyabrdır. Dolça. Bu həftə işlər istədiyinizdən daha çətin alına bilər, lakin israrlı olmalısınız. Yolda maniyələr yaransa belə geri çəkilməyin, ilk uğursuzluqdan sonra təslim olmayın. Bu həftə ünsiyyət bacarıqlarınızdan istifadə edərək layihələrinizi təbliğ edə bilərsiniz. Sosial dairənizdə daha aktiv ola, yeni insanlarla tanış ola bilərsiniz. Eyni zamanda maliyyə məsələlərində diqqətli olmaq vacib olacaq, tez-tez xəyallara dalan dolça reallıqla barışmalıdır. Həyatınızı dəyişmək üçün ağlınız da var, imkanlarınız da bu həftə dolça üçün sosial qarşılıqlı əlaqə və dostluq önəmli olacaq. İnsanlarla ünsiyyət qurmaq, yeni əlaqələr qurmaq və müxtəlif düşüncələrlə zənginləşmək üçün əla vaxt olacaq. Liderlik bacarıqlarınızla seçilə və qrup layihələrində uğur qazana bilərsiniz. Karyeranızı yüksəltmək üçün yaradıcı və innovativ ideyalarınızı ön plana çıxarın, yeni işə sahib olmaq üçün şansınız olacaq, bu fürsəti qaçırmayın. Bürcün tənha nümayəndələri artıq münasibətə başlamaq fikrinə gəlməlidirlər və bu həftə bunun üçün çox uğurlu zamandır. Uğurlu günləriniz 29-30 avqust, uğursuz gününüz isə 2 sentyabrdır. Balıqlar. Həyatınızda hisslərinizlə oynayan biri var, siz ona bütün sevginizi bəxş edirsiniz, o isə bundan istifadə edir.
Balıklar üçün bu həftə daxili tarazlıq və dinclik önəmli olacaq. Özünüzü emosional olaraq anlamaq və müsbət dünya görüşü ilə həyata davam etmək üçün vaxt ayırmalısınız. Səbirlə çalışaraq və detallara diqqət yetirərək iş həyatında sabit bir şəkildə irəliləyə bilərsiniz. Maliyyə məsələlərində balanslı addımlar atmağınız sizə əminlik verəcək. Sevdiklərinizlə xoş anlar keçirərək münasibətlərinizi gücləndirə bilərsiniz, maddi məsələlər və dəyərlərinizə dair düşüncə tərzinizi nəzərdən keçirə bilərsiniz. Maliyyə hədəflərinizi aydınlaşdırmaqla hərəkətə keçə bilərsiniz. Daxili tarazlığa nail olmaq üçün meditasiya və ya mənəvi iş də edə bilərsiniz. Həftə sonu bu insanı ifşa edəcəksiniz, çünki onun yalanları üzə çıxacaq. Lakin kədərlənməyin, onu unutduracaq və sizə layiq biri həyatınıza daxil olacaq. Pulunuzu düzgün yerə yönəldin, balışın altında saxlamaq əvəzinə kiçik biznes qurmaqla və ya investisiya etməklə daha çox pul qazana bilərsiniz. Uğurlu günləriniz 28-29 avqust, uğursuz gününüz isə 3 sentyabrdır. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın, izlədiyiniz üçün təşəkkürlər.